Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ermənistan ictimaiyyəti 44 günlük müharibə dövründə İranın hansı təkliflər etdiyini və Paşinyanın hansıları nəzərə almadığını bilsə şoka düşəcək. Oxu24.com Ermənistan kimi istinadən xəbər verir ki, bunu erməni politolog Stepan Danielyan deyib. Onun sözlərinə görə bu təkliflərin qəbulu müharibənin mahiyyəti və nəticəsini dəyişə bilərdi. Paşinyan niyə təkliflərdən imtina etdi? Danielyan öz-özünə sual verir. Ardınca isə mümkün səbəb kimi ABŞ-ın mövqeyini irəli sürüb.